Değerli şair Qəzəlxan Gülqardaş Zülfüqarlı yazır ki, İnsan gərək insan olsun, ağlayanın könlün alsın, dərdə şərik gözü dolsun, insanlığın itirməsin. Tək haqqın yolunu tutsun, gedib səadətə çatsın, halal yesin, halal yatsın, haram tikə götürməsin. Olmasın paxıl həvəstə, yatağa düşməsin xəstə, başqasının yolu üstə tikan, qanqal bitirməsin. Hər şey fani, dünya fani, savabla qaynasın qanı, ömür adlanan imkanı elə belə ötürməsin. Diqqət etsin əməlinə, günah yığmasın belinə, ay Zülfüqarı öz dilinə, bir yalan söz gətirməsin, bir yalan söz gətirməsin.